Cəbhə bölgəsində gərgin döyüşlərdə iştirak edən əskərlərə dəstək olmaq məqsədi ilə Gənclər və İdman Nazirliyi ilə AFFAN-ın əməkdaşları paytaxt ərazisində bayraq və biz birlikdə güclüyük şüarı olan gödəkçələr paylayıblar. Şəhərin 3 nöqtəsində minə yaxın bayraq, həmçinin gödəkçələr paylanılıb. Bu bizim bayrağa sevgimizdir, bu bizim bayrağa sədaqətimizdir. Bilirsiniz ki, hal-hazırda cəbhə bölgəsində çox gərgin döyüşlər gedir və biz bu bayraqları paylamaqla istəyirik ki, əhalimizin eyvanlarda, maşınlarda, gənclərimizin əlində daha çox bayraq olsun. Bu bizim əskərlərimizə bir dəstəyimizdir, onlara olan sevgimizdir və inşallah qələbə bizimlədir. Qeyd edək ki, bu cür aksiyaların davamlı olaraq keçirilməsi nəzərdə tutulub.